Zengli satır dinler, sen gözlerini aç, dişini temizler. Kahveni de iç, vurdu eline al sen. Tezden uyan seher, tezden uyan seher, bizimle uyan. Tezden uyan. Tezden uyanın dostları. Evimiz mağazası, Hayat İstirahat Merkezi, Proterin İstiliği Sistemleri Mağazası, Oakville Pencere Filtreleri ve Amiga Taksi Siparişi Hizmetidir. Tezden uyan. Anam mehribanım, Azerbaycanım. Düşmerem bir anda senden ayrı ben. Sonsuz mehabbetim, sözümü dastanım. Yaranıp ebedi mehabbetimden. Neçəmin həyatın, neçəmin ömrün, sevinci bəzəyi fərəhi sənsən. Anam mehribanım, Azərbaycanım, düşmərəm bir anda səndən ayrı mən. Sonsuz məhəbbətim, sözümü dastanım, yaranıb əbədi məhəbbətimdən. Canım, düşmərəm bir anda səndən ayrı mən. Sonsuz məhəbbətim, sözümü dastanım, yaranıb əbədi məhəbbətimdən. Anam mehribanım, Azərbaycanım, düşmərəm bir anda səndən ayrı mən. Sonsuz məhəbbətim, ey sözümü dastanım, yaranıb əbədi məhəbbətimdən. Yaranıb əbədi məhəbbətimdən, yaranıb əbədi məhəbbətimdən. Salam, sabahınız xeyirli olsun deyirik tamaşaçılarımız. Yeni həftəmizə başlamışıq, artı həftənin ilk iş günü və bu iş günü də və bu həftədə hər kəsə uğurlu və düşərli olar inşallah. Mən deyiləm mahnıya qüvvət, Nicatın sözünə qüvvət, bütün Azərbaycana sabahınız xeyir olsun deyirəm. Əziz izləyicilərimiz, gününüz gözəl keçsin, əhvalınız xoş keçsin və biz hər zaman kimi canlı-canlı qarşınızdayıq. Bugün çox maraqlı qonaqlarımız var, mövzumuz var və səhərimizi Nicatın gözəl ifasilə açdıq. Bəli, sənətçi dostumuz, Azərbaycan Dövlət Televiziya və Radiosunun solisti Nicat Şəfərzadə bugün qonağımızdır. Sabahınız xeyir olsun. Mən də hər kəs salamlayıram. Gözəl pozitiv aparıcılarımızı salamlayıram. Bütün Azərbaycan xalqını salamlayıram. Hər kəsə bu gözəl həftədə bol-bol uğurlar arzu eləyirəm. Və belə söz verirəm hoş, sizə. Təşəkkürlər, minnətdarıq. Sizə təşəkkür edirik bu cür gözəl ifayla bizimlə birlikdə səhər açdınız. Və təbii ki, Nicatın digər ifalarını da işləyəcək bugün gün ərzində proqramımızın sonuna qədər. Hörmətli izləyicilərimiz, ona görə proqramımızı izləməyə dəyər. Bugün çox maraqlı qonaqlarımız var. Təşəkkürümüzü bildiririk Nicat sizə. Və təbii ki, hər bir ifaçı üçün doğru düzgün şəkildə ifa eləməsi üçün sağlam dişlər lazımdır. O cümlədən hər birimiz üçün, nəinki ifaçılar üçün, istər sənətçilər üçün, istər aparıcılar üçün, bundan da yanaşı olaraq ümumiyyətlə düzgün tələffüz deyilən zaman hər kəs fikirləşir ki, gözəl dişlərə sahib olmaq lazımdır. Təbii ki, qonağımız 20 ildən artıq müddətdə Bakı İki Saylı Baza Tibbi Kollecində ortodontiya ixtisasını tədris edən Azərbaycan Ortodontlar İctimai Birliyinin üzvü Minayə Qasımovadır. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Necəsin Minayə xanım? Çox sağ olun, təşəkkür edirəm. Siz necəsiniz? Çox sağ olun, biz də yaxşıyıq. Və bilirik ki, bu günlərdə ortodontiyada istifadə olunan aparatlar mövzusunda konfrans keçirmişsiniz. Konfransın mahiyyətindən, məqsədindən danışmaq mümkünsə.
deməli, konferansı məqsədi belə, həm də vəzifəsi var idi ki, konferansı keçirtməkdə mənim əsas məqsədim müasir ortodontiyada işlədilən aparatların həkimlərə və tələbələrə təbliğ olunması, göstərilməsi, tanış olsunlar. Yəni, köhnə aparatlardan artıq əl çəkmək vaxtıdır ki, yenilərindən istifadə etmək ki, daha gözəl nəticələr əldə olunsun. Ümumiyyətlə, konferansda kimlər iştirak edirdi? Konferans 2 saylı baza tip kollecinin konferans salında keçirilib. Bütün tələbə heyəti, müəllim heyəti, həkimlər və bizim şöbədə dərs deyən həkimlər. Aha. Bəli. Bugün Azər bizim mövzumuz ortodontiyadan olacaq. Amma açıqlama belə, çünki elə insanlar var ki, biraz qarışdırırlar. Məsələn, stomatologlar var, məsələn, estetik stomatologlar. Var ortodontlar. Var estetik plastik cərrahlar, sırf üç ağız və üç çənə cərrahiyyəsinə bağlı olaraq. Ortodontiya nə deməkdir? Bunu bilməyən tamaşaçılarımızın diqqətini çatdıraq. Ortodontiya ümumiyyətlə üz çənə strukturunda olan anomaliyaların inkişaf, yaranma və yetişkin yaşlarında profilaktikası, müalicəsi ilə məşğul olan bir sahədir. Amma Amerika Ortodontlar Assosiasiyası bunu belə dəyərləndirir ki, həm yaranma, həm inkişaf, həm yetişkin insanlarda müalicə oluna biləcək qüsurların müalicə edən bir sahədir. Ayrıca bir sahə kimi inkişaf edir. Bəli, tamamilə. Yeni bir elm sahəsi kimi. Artıq neçə idi ki, bu elm var? 1840-cı ildən demək olar ki, ortodontik aparatlar hazırlanmağa başlamışdır. Əvvəlcə də olub hazırlıqları, yəni ensiklopediyadan araşdırsaq var, amma sırf kauçukun istehsalından sonra plastik materialdan istifadə edərək ortodontik plastinkalar, lövhələr hazırlanmağa başlamışdır. Biz ümumiyyətlə, bax, gözəl gülüşlərini danışırıq da, düzdür, məsələn, şunu danışırıq ki, dişə qulluq olsun, bununla yanaşı olaraq gülüşümüz gözəl olsun, diş cərgəsinin qüsurları olmasın. Hər birimiz fikirləşirik, hörmətli izləyicilərimiz, gözəl dişə sahibi olmaq istəyiriksə, ilk olaraq dişlərimizə doğru düzgün şəkildə qulluq eləməyə başlamalı. İstər dişlərin beyazlığından tutmuş, bundan yanaşı olaraq dişdə olan hər hansı bir problemləri aradan qaldırmaq, diş cərgəsi qüsurlarını aradan qaldırmaq. Ümumiyyətlə, gözəl gülüşə, gözəl ümumiyyətlə dişə sahibi olmaq üçün ortodontiya nə kömək edə bilər? Belə bir sual verim sizə. Belə deyək də. Ümumiyyətlə, sosial mühitdə, hər hansı bir sahədə estetikası olmayan, gözəl gülüşü olmayan, gözəl üz quruluşu olmayan şəxslərdə bir az mənfi aura olur sanki. Özlərinə qarşı psixoloji güvənsizlik hiss edirlər. Yəni, özlərini cəmiyyətdə tam güvənli hiss eləmirlər. Ancaq gözəl gülüşə, gözəl dişlərə sahib olan insanlar sanki müsbət aura yaradır. Yəni, daima üzündə təbəssüm yaradır, gözəl gülüşlə. Yəni, insanların əhatəsində özün özgüvənli hiss edir. Belə deyək, yəni, o sahədən baxsaq, ortodontiya böyük işlər görür. Diş cərgəsinin düzlənməsi, üz çənə qüsurlarının estetik harmoniyasının təşkili, yəni, insanlar güləndə, göz oxşasın, danışanda özlərini gözəl hiss eləyirlər, öz güvənlikləri çox olur. Aha. Çox gözəl. Ortodontiya həmçinində özgüvən yaradır insana gözəl gülüşlə birlikdə. Çünki dişin gözəl olduğu zaman özgüvən də yaxşı. Ümumiyyətlə, stomatologlar, ortodontlar proqramımızda qonağında ilk olaraq dişlərinə fikir verir. Maşallah, bunca kimi dişlər düzülübsə, demək artıq peşəkarlar. Ümumiyyətlə, hər bir insanda vacibdir gülüş. Amma qəribə bir şeydir ki, məsələn, illər öncəsində baxdığımız zaman görür ki, elə bəzi insanlar, məsələn, elə də fikir vermirlər ki, ya dişlərini itirirlər müəyyən bir yaşdan sonra, fikir vermirlər ki, nə olar olar da, yəni diş cərgəsi qüsurlarının yaranmağa vəsdədir və yaxud da ki, dişlərdə olan problemlərin dişlərin itirilməsi, rənglərinin saralması, damaq çəkilməsi, problemin və s. Bunlar hamısını ortodontiya ilə biz müəyyən qədər qarşısını ala bilirik, düzdür mü? Və ümumiyyətlə, ortodontiyada yaş məhdudiyyəti varmı? Bax, bunu tamaşaçıların diqqətinə çatdıraq. Hansı yaşdan etibarən artıq sizə müraciət edə bilərlər? Demək olar ki, müasir ortodontiyada yaş məhdudiyyəti yoxdur. Ortodontik müalicə metodları iki sahəyə bölünür, stabil və hərəkətli. Bu hərəkətli müalicə metodları 6 yaş üstü yetişkinlik dövrünə qədər olan insanlarda, belə deyək də, uşaqlarda aparılır.
Amma sabit müalicə ancaq dişlərin üzərində olduğu üçün yetişkin insanlarda Bəli. Aparıla bilər. Yetişkinlik dövrünə belə diqqət eləsək, qızlarda 11-13 yaş, oğlanlarda 12-14 yaşa qədər nəinki dişlərdə, diş cərgəsində, üzdə olan proporsiyaların düzgün olması, estetik harmoniyayı bayaq qeyd elədiyim kimi, estetik harmoniyanı əldə eləmək üçün, çənələrin önə, arxıya və yaxud rotasiyalarını əldə eləmək üçün mütləq yetişkinlik yaşına qədərki dövrdə müraciət eləmək lazımdır. Bir daha tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, qonağımız 20 ildən artıq müddət Bakı İktisarlı Baza Tibbi Kollecində ortodontiya ixtisasını tədris edən Azərbaycan Ortodontlar İctimai Birliyinin üzvü Minayə xanım Qasımovadır. Doktorumuzun təqdimat çarxını izləyək, artıqdan sonra söhbətimizi davam edəcəyik. Minayə Qasımova, ortodont stomatoloq. Nərman Nərmanov adına Azərbaycan Dövlət Tibb Universitetinin məzunudur. 20 ildən artıqdır ki, 2 nömrəli Bakı Baza Tibb Kollecində pedaqoji fəaliyyət göstərir. Türkiyə, Cənubi Koreya, Rusiya və Azərbaycanda təşkil edilən beynəlxalq seminar və ixtisas artırma kurslarında iştirak edib. Azərbaycan Ortodont Dərneyi İctimai Birliyinin üzvüdür. Bəli, tamaşaçılarımız proqramımıza zəxar ilə davam edir. Biz söhbətimizə davam edirik, əlbəttə ki, ümumiyyətlə, Minayə xanım, ortodontiya deyəndə breketlər ağla gəlir. Tək bunun müalicəsi breketlər demək, yoxsa başqa üsullar da var? Bax, necə ki, qalçınca kifayət qədər. Bəli, mən elə o səbəbdən aparatları gətirdim ki, yəni zəhmət olmasa göstərərdiniz aparatlar. Ortodontiya deyildikdə insanlarda ancaq breket ağla gəlir. Bəli. Yəni ilk olaraq breket. Amma breket stabil müalicə metodudur. Bu yetişkin insanlarda ola bilər. Ancaq yetişkin insanlara qədər yenə qeyd elədiyim kimi aparatlarla, müxtəlif konstruksiyalı aparatlarla müalicə olunmalıdır qüsurlar. Müalicə vaxtında edilməzsə, bu gələcəkdə daha dərin problemlərə yol açır və heç o problemləri breketlə belə müalicə etmək mümkün deyil. Mütləq ortognatik cərrahiyyə müdaxilə eləməlidir. Aparatlar çox müxtəlif konstruksiyalıdır. Bəli. Çox müxtəlif konstruksiyalı aparatlarımız var. Əsasən çənələrin rotasiyasını, çənələrin önə arxaya inkişafını sağlamaq üçün istifadə olunan aparatlarımız vardır ki, onları mütləq valideynlər uşaqlarına diqqət eləməlidir ki, yəni bunun çənəsi arxada qalır, öndə qalır, bir-birindən çoxmu fərqlənir. Yəni bu təkcə vizual olaraq yox, həm onların funksional problemlərinə də gətirib çıxarır. Çeynəmə, udquma, yatanda ağzına açıq qalması çox dərin problemlər aparır gələcəkdə. Yəni bu ağız açıq qaldıqda burundan nəfəs alınmır. Burundan nəfəs almadıqda beyin qidalanmır və oksigen normal belə deyək tənəffüs orqanlarına çatmır. Bu da uşaqların zəif olması, burunda adenoidlərin daha böyük inkişaf eləməsinə səbəb yaradır. Yaddaşsızlığa gələcəkdə gətirib çıxardır. Tez yorulmaq, yəni oksigensiz özünüz təsəvvür edirsiniz necə olur? Ümumiyyətlə valideynlər uşaqlarını və böyüklərini elə özü neçə bir müddətdən sonra profilaktikaya gəlməlidir və yaxud ki, nə vaxtdan üzərinə düşməlidir ki, bu problemin artıq gəlib böyük fəsadlar törətməsin? Deməli, bizdə bu biraz ləng edir. Hər proseslər ki, müraciət eləsinlər həkimlərə, ortodontlara. Ancaq xaricdə belədir ki, hətta süd dişləri çıxmağa başlayandan belə uşaqları həkimə aparırlar. Süd dişlərini göstərirlər, uşaqların damağının quruluşunu. Ümumiyyətlə, qüsurlar belə deyək, yaranmağı perinatal, postnatal və qazanılmış olur. Bir də genetik ola bilər. Yəni, o sahəyə nəzərə alsaq, yəni ona görə də xarici ölkələrdə mütləq onlar süd dişləri çıxanandan belə həkimə müraciət edirlər. Əlbəttə ki, Azər. Bəli, doktorumuzdan söhbətimiz davam edəcək. Amma hal-hazırda Lizerdə reklam vaxtıdır. Tezdən oyan. Tezdən oyanın dostları. Evimiz mağazası, Həyat İstirahət Mərkəzi, Proterin İstilik Sistemləri mağazası, Oakville Pəncərə Filtrləri və Amiga Taksi sifarişi xidmətidir. Tezən oyan! İstirahət üçün ən düzgün seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən komfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada,
həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahat üçün ən düzgün məkan Həyat İstirahat Mərkəzidir. Həyata gəl, həyat yaşa. Salam, bugün mən yenidən evimiz mağazasındayam və bu dəfə məişə texnikanı seçməyə gəlmişəm. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz? Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəl müqaviləni bağlayaq. Evimiz Azərbaycan Bodybuilding və Fitness Federasiyası 5-Çin İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. 5-Çin Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Evinizdə düzgün mikroiqlimi necə yaratmaq olar? Okfil. Pəncərə filtrləri quraşdırın və qapalı pəncərədə belə otaq havasını dəyişdirin. Pəncərə filtrləri daim təmizlənmiş təravətli hava axını yaradan kompakt qurğudur. Sifariş elə, təmiz hava ilə nəfəs al. Azər, gecikməyəcəksən ki? Yox, mən şəhərindən sürətli taksisindəyim. Əsas sən gecikmirsən. Mənim taksim daha sürətlidir, həm də ki, sərfəlidir. Ən sərfəli mənim taksimdir. Bakıda qiymətlər 1 manatdan başlayır. Sumqayıtda isə qiymətlər 50 qəpikdən başlayır. Sən də Amerikalı gəlmişsən? Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Keşəm restoran sevimli müştərilərini qarşılamağa hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmağını istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə hər kəs Keşəmi sevir. Köşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamların məkanı Köşəm restoranı. Qışın soyuğu sizi artıq narahat etməyəcək. Çünki dünyaca məşhur Proterm kombiləri artıq Azərbaycandadır. Az bir vaxtda hər kəsin güvənini qazanmış Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəğbətini qazanıb. 1 milyon bardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirim ilə əldə edə bilərsiniz. Proterm, istəyinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif eləyir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master klaslarına qatıla bilərlər. Onu da qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MT Hair Akademi, saçlarını sevən xanımların seçimi. Tezən oyan. Tezdən Oyan'ın dostları,
Evimiz mağazası, Həyat İstirahət Mərkəzi, Proterm İstilik Sistemləri mağazası, Oakville Pəncərə Filtrləri və Amiga Taksi sifarişi xidmətidir. Tezən oyan. Soğuşur gənclik baharı, saçına dən düşür ağarı. Nə yaxşı məhəbbət qocalmaz, keçsə də qarlı qış günü yar. Sevəcəyəm səni mən, sevəcəyəm yenidən. Saçında ax tellərin gülü, qar çilənmiş gülləri. Sevəcəyəm səni mən, sevəcəyəm yenidən. Saçında ax tellərin gülü, qar çilənmiş gülləri. Düşən saçına baxıram, sanki ilk görüşə çıxıram. Məhəbbət, məhəbbət qocalmaz, keçsə də qarlı qış günü yar. Sevəcəyəm səni mən, sevəcəyəm yenidən. Saçında ax tellərin gülü, qar çilənmiş günləri. Sevəcəyəm səni mən, sevəcəyəm yenidən. Saçında ax tellərin gülü, qar çilənmiş günləri. Sevəcəyəm yenidən. Saçında ax tellərin gülü, qar çilənmiş gülləri. Sevəcəyəm səni mən, sevəcəyəm yenidən. Saçında ax tellərin gülü, qar çilənmiş gülləri. Qar çilənmiş gülləri. Sevəcəyəm səni mən. Çox gözəl mahnılardan biri səsləmiş oldum. Allah. Oktay Ağayev repertuarından Məhəbbət Qocalmaz. Elə az əvvəl proqram öncəsi deyirdim ki, bu mahnını anladım ki, Səvədirin mahnından gedirmiş. Çox sevdiyim mahnılardan biridir. Ümumiyyətlə, Nicatın ifasını ən çox sevdiyim akademik ifa ilə yanaşı olaraq. Həm ürəyini də, həm o sərgə səhmanı da mahnında saxlamalı və bununla da yanaşı olaraq təbii ki, Dövlət Televiziya və Radiosunun salistidir Nicat, onu da tamaşaçıların diqqətinə çatdıraq bir daha. Retro mahnılarımıza müraciət eləmək lazımdır, düşünürəm ki, və Nicat da hər zaman buna diqqət yetirir maksimal dərəcədə. Çünki retro musiqimiz bizim incilərimizdir və musiqimizə dəyər verdiyimiz zaman onları qoruyub saxlasa və bizdən sonra gələn nəsilə ötürsək, o deməkdir ki, həmin musiqilər, həmin mahnılar yaşayacaq. Təbii ki, ümumiyyətlə, bütün bəstəkar mahnılarımızı olduğu kimi, bəstəkarlarımız onları necə yazıblarsa, o cür formada, yəni yenilik atmaq olar aranjmanda filan, amma o kanta deyilən bir şey var, yəni onu saxlamaq şərti ilə yəni musiqilərimizi daim yaşatmalıyıq. Biz də çalışırıq ki, olduğu kimi bəstəkar mahnılarımızı, digər mahnılarda
ifa edeyim. Nisa teşekkürler. Çok güzel. Teşekkürler. Çok sağ olun. Var olun minnettarız size. Ve tabii ki hürmetli izleyicilerimiz programımızda öz axarıyla devam edir. Güzel ifalar dinleyirik. Bundan yanaşı olarak tabii ki qonağımızla da söhbət edirik. Ve bir daha dikkatinizə çatdıraq ki, qonağımız 20 ildən artıq müddətdə Bakı 2 sayılı bazı tibbi kollecində ortodontiya ixtisasını tədris edən Azərbaycan Ortodontlar İctimai Birliyinin üzvü Minayə xanım Qasımovadır. Doktor, söhbətimizi biz elə qaldığımız yerdə məncə davam eləsək daha yaxşı olar. Çünki ortodontik problemlər insanın ümumiyyətlə gündəlik həyatında da, sosial həyatında da kifayət qədər rol oynaya bilər. Düzdürmü? Eyni zamanda psixoloji təsirlər də var. Psixoloji təsiri böyükdür, bəli. Qeyd elədiyim kimi belə Hollywoodski ulubqa deyilən bir şey var. Hollywood gülüşü. Yəni bu artıq bütün dünyaya sirayət edilir. Yəni iş personalda işləyən işçilər hamısı gülümsəməli, gözəl dişlərə, gözəl gülüşə sahib olmalıdırlar. Bunun üçün biz yenə deyirəm, diqqətli olmalıyıq. Gətirdiyim aparatlara diqqət eləsəniz, rəngləri, konstruksiyaları çox müxtəlifdir. Belə göstərə bilirsiniz, doktor. Mən bir fikir verdim bayaq. Deməli rəngləri nəzərə alsaq, məsələn, götürək qırmızı rəngin çalarını. Birincisi, rənglər ona görə verilir ki, uşaqlar aparatdan qorxmasın, yəni rəngli, maraqlı olsun, sevsinlər bu aparatı taxmağa, yəni müsbət reaksiya versinlər. Bu aparat Andrezin aparatıdır, aktivatoru. İlk dəfə bunu Andrezin öz qızında, Norveç alimidir, Norveç ortodont. Əsasən, ortodontlar Amerika və Avropa Birliyində olan ölkələrdə daha çox onlar inkişaf edirlər, amma başqa ölkə ölkələrdən də eləcə də Norveçli Andrezin öz dəstək xəttini bu aparatla ortodontiyada qoymuşdur. Yəni yeganə Norveçli ortodontdur ki, Andrezin bu aparatı ilk dəfə öz qızı üçün hazırlanmışdır. Öz qızında yuxarı çənəsi inkişafdan qalır. Aşağı çənəsi daha çox inkişaf etdiyinə görə qızı kampa gəlir, yəni istirahət vaxtı 3 ay müddətində bu aparatı hazırlayır. Bu indiki forması belədir, amma yəni əvvəldə belə olmayıb. Vintsiz bir formada olur və vestibulyar tərəfdən lip bamperi o fikirləşir ki, bunu oxşar olur, amma bu daha müasir formadadır. Və 3 ay müddətində qızı ancaq bu aparatı gecələr taxır. Amma yenə də 3 ay müddətində o nəticə əldə eləyir. Və bu sahədə öz ilk addımını da Andrezin aktivatoru adı ilə bu aparat öz adını qoruyub saxlayır. Sonradan bu aparatı daha modifikasiya olunmuş formaları yaranır. Yəni hər alim öz elementini bura əlavə etdikcə lip bumper, vestibulyar qövs, vintin, yəni yuxarı çənəni açılaraq önə inkişaf elətdirməsi üçün, yəni belə bir aparat. Əslində baxdığımız zaman hamısı insana, məsələn, kənardan da eyni gəlir ki, eyni bir şeydir. Yəqin sadəcə rəngləri başqadır. Ola bilər. Amma təbii ki, siz izah elədiyiniz zaman o xırda detalları qeyd edirsə, o insan diqqətini çəkir. Digərlərini də göstərək. Bəli, mən bir də onu qeyd edirəm ki, bu aparat yenə 6 yaş üstü daimi dişlən formalaşana qədər taxılan bir aparatdır. Doktor, birbaşa olaraq hər dişə uyğun, hər ağız boşluğuna uyğun olaraq hazırlanır bunlar? İndividual olaraq, hər bir çənəyə uyğun, hər uşaqda fərdi ölçü alınaraq modellər tökülür və onun üzərində aparat hazırlanır. Nədən hazırlanır? Material nədən? Bunlar kauçuk materiallarıdır, yəni bəlli bir ölkənin ən yaxşı keyfiyyətli materialları ilə hazırlanır ki, uşaqlarda allergiya problemi olur, bilirsiniz, böyüklərdə də uşaqlarda daha çox olur. Yəni, materiallar çox keyfiyyətli olmalıdır. Nə qədər müddətdə, məsələn, onlar qalmalıdır? Deməli, aktivləşdirməni aparmaq üçün həm sürətli, həm ləng aktivləşdirmə metodları vardır. Amma sürətli metoddan çox ölkələrdə istifadə edilir və çox aparatlarda. Amma sonuçta həm lənk həm sürətli genişlənmə, aktivləşdirmə eyni nəticə verir. Amma nəzərə alsaq ki, insan canlı orqanizmdir. Biz orada sürətli hərəkət etsək, digər orqanları, ümumiyyətlə elə işlədiyimiz üz çənə strukturunda dişlərə, üz çəniyə başqa fəsadlar yaranacaq. O üzdən zəif genişlənmə, aktivləşmə. Əslində, qayda olaraq protokolda 3-4 həftədə bir aktivləşmə elədirilməlidir. Hər aktivləşmədə 0-100-25 milli açılmalıdır. Həmin 4 həftə müddətində açılan 0-25 milli sümük toxumasının palatal yaxud ön tikişlərin açılmasında 4 həftədə yenidən o sümük toxuması orada yaranmalıdır, bərkiməlidir ki, yenidən aktivləşmə etdikdə, yəni yeni həmin tikişin normal yerdən açılması olsun, nəinki deformasiyalar verib başqa sahələrində, başqa hissələrdə çatlar yaranır sürətli palatal genişlənmədə. Ümumiyyətlə, bəzən valideynlər süt uşaqlarında süt dişlərinə fikir
fikir vermirlər. Deyirlər, süd dişidir, tökülsün sonra öz dişləri çıxanda. Bəli, bəli. Yəni ki, fikir vermirlər ki, süd dişidir, töküləcək onsuz da daim dişləmək lazımdır. Amma lazımdır. Onu qeyd eləmək lazımdır ki, süd dişləri 20 ədəd olur və onlar bəlli bir məsafəni tuturlar. Həm yuxarı, həm aşağı çənədə. Süd dişləri tamamlandıqdan o dövr başa çatır. Artıq daimi dişləm dövrünün ilkin dişləri, 6-cı dişlər damaqda çıxmağa başlayır. 6-cı dişləri həmin süd dişlərinin arxasından hər çənədə 10 diş olduğu kimi 11, 12, yuxarıda 13, 14-cü diş olaraq çıxır. Həmin dişlərin çıxmağı üçün məsafə olmalıdır. Əgər biz 5-ci süd dişini çəkəriksə, 6-cı diş onun yerinə belə deyək, sürüşüb, hərəkət eləyib, yarı onun hissəsini tutacaq, yarı öz yerində. Bu gələcəkdə ön hissədə sıxlıq meydana gətirəcək. Əgər süd dişləri yerində qalsa, daimi dişlər də öz yerində çıxar. Əsas çənəni saxlayan belə deyək, evin dirəyi kimi 4 dişdir ki, 6-cı dişlərdir. Çox önəmlidir ki, yerində çıxsın, vaxtında çıxsın, sağlam çıxsın. 6-cı dişlər dediniz kəsici dişlərin yanındakılar? Yox, lap arxadan çıxan 6-cı dişlər. Böyük, birinci böyük az dişləri. Birinci böyük az dişləri üzün ümumiyyətlə formalaşmasında böyük rol oynayır. Amerika Ortodontlar Assosiasiyasında Engel, Professor Engelin təsnifatında bu 6-cı dişlər üzərində qurulur. Ümumiyyətlə ortodontiyada nəhəng alimlərdən biri sayılır. Hələ də onun təsnifatı üzərində işləyirlər. Yəni bütün problemlər Engel təsnifatının üzərində əsaslanır. Doktor, bəzən mənə belə çox qəribə gələn bir şey var. Məsələn, görürsən ki, insan məsələn dişini ağzına sürdü, danışır, gülür, söhbət edir. Dişlər yerindədir. Dişin üzərində məsələn üçün bu iti olan dişlərə nə deyirlər? Köpək dişləri. Köpək dişlər. Köpək dişinin üzərindən bir dənə yuxarıdan da köpək diş çıxır. O necə olur elə bir şeydə? Yox, o üzərindən çıxmır. Yuxarıda, yuxarı tərəfə, damağın üstünə. Belə deyək də, bizə elə, siz yəni bilmirsiniz deyə, yəni ki, o köpək dişidir. Kənardan elə görsən. Əslində, mərkəz diş, yan kəsici diş, sonra köpək dişdir. Köpək diş üçüncü dişdir. Amma, yenə deyim, məsafə darlığı zamanı birinci kiçik azı dişi yan kəsicinin yanından çıxır. Köpək dişi son çıxan daimi diş olduğu üçün məsafə qalmayanda çıxa bilmir. Və hər iki, həmin dişlərin üzərindən çıxır. Üzərindən çıxdığı zaman güləndə vampir dişlər kimi görsənir, düz deyirsiniz. Həmin yəni yetişkin dövrü, birinci yetişkinlik dövründə həmin o köpək dişləri elə görsənir, düz deyirsiniz. Onların müalicə həlli var mı? Mütləq, deməli belə müalicə aparatları var. Yetişkin insanlarda qoyulan ERP deyilən palatal rabital expander aparatlarıdır ki, bu aparatlarla artıq yetkin yaşa çatmış, 14 yaş üstü, 15 yaş üstü və daha çox 30 yaşda da tətbiq etmək olar. Yəni, bu aparatlarla genişləndirilir və başqa bir aparatımız da vardır ki, yenə həmin yetişkin, yəni daimi dişləmin ilkin dövründə tətbiq edilə bilən aparatdır. Bu yuxarı tərəfə taxılır da, yəqin bu çıxmayan mexaniki təsirli aparatdır. Ancaq bunun arxa hissələrinə baxırsınız, yay kimi açılır. Bəli. Bu həmin dişləri bir istiqamətdə, bu da digər istiqamətdə arxaya itəliyib. Həmin siz dediniz köpək dişə burada məsafə açılır. Bu dişlər arxaya gedir, orada məsafə açılır və üzərindən, dişlərin üzərindən breket çıxmayan daha bir başqa bir aparat vasitəsilə breket sistemi ilə həmin köpək dişləri diş sırasına yerləşdirilir. Bəs digər dişlərdə boşluq və yaxud laxlama kimi olmur. Dediyim kimi, həmin o genişləndirilmə mərhələli şəkildə aparılır və çox ləng aparılır. 4 həftədə, 3 həftədə bir aktivləşmə ilə. Həmin bu yaylar belə 4 və ya 3 həftədə bir dəfə aktivləşdirilərək, bunlar da eyni qaydada 0,25 milli arxaya itələnməlidir ki, yeni sümük toxuması yaransın və dişlərin kökləri yeni yerində yerləşsin. Ondan sonra boş qalmış sümük toxuması yaransın. Dişin yeri yenilənmiş yerində dişin kökləri rezorpsiya olmasın, onların kök hüceyrələrində yəni problemlər yaranır. Sonra bu dişlərin iltihabına, paradontda başqa bir iltihabı proseslərə yol açmasın deyə çox ləng. Bəs əyri dişlərə hansı aparatlar burada tətbiq olunur? Deməli, əyri dişlərdə də tətbiq olunan sadə genişləndirici aparatları da göstərmək olar. Həm aşağı, həm yuxarı çənələrdə. Yəni, bunlar qarışıq dişləm dövründə istifadə olunan aparatlardır ki, yəni, əyri dişlər, məsəl üçün, içəridən çıxmış yan kəsici dişləri önə itələmək üçün yaylar qoyulur. Vestibulyar qövs onu öndən saxlayır ki, dişlər önə çox hərəkət eləməsin. Yəni, bu tip mexaniki təsirli aparatlar
daha başqa aparatı göstərmək olar, Persin aparatıdır. Persin aparatı, hətta içəridə diqqət eləyərsiniz, burada zigzag formalı metal qövs var. Bu, dili böyük olan uşaqlarda, ümumiyyətlə dilini bayra çıxardan uşaqlarda, dilini vərdiş kimi tez-tez dodağına sürtən, burnuna vuran uşaqlarda belə hallar olaraq, yəni onlar belə, belə şən forma sayırlar özlərində. Əslində, bunlar gələcəkdə çox anormal formalara rastlaşır. Buyurun, bu da yuxarı çənədə, yəni dil önləyicidir. Dili artıq bayra, öyrəşdirir də, yəni. Öyrəşdirir, artıq onu qoymur bayra çıxsın. Bəs dilin məsələn üçün belə ölçüsü deyə, necə deyə, bu axı, əgər uzundur, onu saxlaya bilirmə gələcəkdə? Çox gözəl, gözəl sualdır. Yəni, hiss olunur ki, tibb elmindən çox gözəl anlayışınız var. Problemlərin yaranması, bayaq dediyim kimi, genetik olur, postnatal olur və perinatal olur. Əgər genetik bu nəsildə dilin böyük olmağı varsa, bu mütləq cərrahi yoluna gələcəkdə müdaxilə olunmalıdır. Amma biz onun qarşısını almasaq, onun dişləmində də problemlər yaranır. Biz onun dişləminin formasını saxlayırıq dil önləyicisi ilə və müəyyən bəlli yaşdan sonra 18 yaş üstü artıq əməliyyat oluna bilər o xəstələr. Doktor, mənə maraqlı olan bir siz nədir? Ümumiyyətlə, bax, ortodontik aparatlar uşaqlar üçün daha rahatdırmı? Ümumiyyətlə, öyrəşə bilirlərmi? Çünki uşaqlar daha interaktiv olur indiki uşaqlarda, yəni onları ağzına tədbiq etməyi, ondan həm öyrəşmələr mənə çox maraqlı və bundan yanaşı olaraq təmizlənməyi. Deməli, aparatların xüsusi rənglər vurulur ona görə, yəni plastmasal rəngli olsun ki, uşaqlar qıcıqlanmasın. Yəni, məsəl üçün, mən özüm rəngsiz aparatlarda gətirmişəm ki, yəni bunu uşaqlar adəti halda xoşlamırlar. Onlar amma rəngli, üstündə belə deyək, gülüş obyekti olan biz belə yapışdırırız. Qırıcılar olur, indi məndə burada yoxdur. Belə bir aparatları, sadə aparatları gəzdirmək onlar üçün o qədər də çətin deyil, öyrəşirlər. Mənim özümə maraqlıdır, inanın. Yəni, bir az çətin aparatları. Belə deyək, belə deyək, uşaqların formalaşmasında valideynlər, ümumiyyətlə, bağçalar, məktəb böyük rol oynayır, düzdür birinci etapda. Yəni, valideyn uşağının intellektini formalaşdırmalıdır ki, gələcəkdə sənin gülüşün, dişlərin gözəli olsun, hər hansı bir işsə sosial bir sahədə işləyəndə yəni bir kompleksin olmasın həm də indi uşaqlar belə deyək, özləri də cizgi filmlərində qəhrəmanların dişlərinin gözəl o əvvəl daha eybəcər formalara baxırdılar. İndi isə son zamanlar artıq onun üzərində işləyirlər yəni mən elə bilirəm ki, bu Dünya Ortodontlar Cəmiyyətinin Assosiasiyasının müəyyən təsirindən sonra oldu əvvəl cizgi filmlərində qəhrəmanlar daha eybəcər daha karikatura cizgili formalı olurdu amma indi daha gözəl, estetik Çünki bu, uşaqlara müsbət təsir eləməlidir, mütləq. Yəni, belə bir aparat var ki, Frenkel aparatıdır. Yəni, bunun müxtəlif konstruksiyaları var. Çox çətin gəzdirilə bilən aparatlardan biridir. Amma onun haqqında danışaq biz reklamlardan sonra. Daha detallı şəkildə reklamlardan sonra qayıdırıq. Tezdən oyan. Tezdən oyanın dostları. Evimiz mağazası. Həyat istirahət mərkəsi, Proterin istilik sistemləri mağazası, Oakville pəncərə filtrləri və Amiga taksi sifarişi xidmətidir. Tezən oyan! İstirahət üçün ən düzgün seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən komfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada, Həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahat üçün ən düzgün məkan Həyat İstirahat Mərkəzidir. Həyata gəl, həyat yaşa. Evimiz. Azərbaycan Bodybuilding və Fitness Federasiyası Beşçin İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər.
Düzgün gıdalanma. Kısa zamanda arzu ettiğiniz beden kuruluşuna nail olmak istiyorsanızsa, o zaman özünüzü bizim peşekar meşçilere havale edin. Bestgym, Azerbaycan'da bodybuilding ve fitness'in tarihini koymuş mekan. Evinizde düzgün mikro iklimi necə yaratmaq olar? Okfil. Pəncərə filtrləri quraşdırın və qapalı pəncərədə belə otaq havasını dəyişdirin. Pəncərə filtrləri daim təmizlənmiş təravətli hava axını yaradan kompakt qurğudur. İndi sifariş elə, təmiz hava ilə nəfəs al. Azər, gecikməyəcəksən ki? Yox, mən şəhərindən sürətli taksisindəyim. Əsas sən gecikmə. Mənim taksim daha sürətliydi, həm də ki sərfəliydi. Ən sərfəli mənim taksimdir. Bakıda qiymətlər 1 manatdan başlayır. Sumqayıtda isə qiymətlər 50 qəpikdən başlayır. Sən də Amerikalı gəlmişsən? Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Köşəm restoran sevimli müştərilərini qarşılamağı hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmağını istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Köşəmi sevir. Köşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi, əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamların məkanı Köşəm restoranı. Az bir vaxtda hər kəsin güvənini qazanmış Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəqbətini qazanıb. 1 milyon bardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirimlə əldə edə bilərsiniz. Bölgələrdə yaşayan alıcılar, Sumqayıt, Quba, Xaçman, Şirvan, Goran, Gəncə və Lənkəranda da Proterm kombilərini asanlıqla əldə edə bilərlər. Proterm. İstə evinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MTHR Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MTHR Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif edir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master-klaslarına qatıla bilərlər. Onu da qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MTHR Akademi, saçlarını sevən xanımların seçimi. Tezən oyan! Tezdən oyanın dostları, evimiz mağazası, həyat istirahət mərkəzi, Proterm istilik sistemləri mağazası, Oakville pəncərə filtrləri və Amiga taksi sifarişi xidmətidir. Tezdən oyan! Vətən canım özəyim, suyum duzum çörəyim, nəfəs qədər gərəyim, vurma səsiz ürəyim. Vətən canım özəyim, suyum duzum çörəyim, nəfəs qədər gərəyim, vurma səsiz ürəyim. Ana doğma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Ana doğma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan.
Gözəl Şuşa dağları, buz kimi bulaqları, bizim üçün səfalıdır Azərbaycan diyarı. Gözəl Şuşa dağları, buz kimi bulaqları, bizim üçün səfalıdır Azərbaycan diyarı. Anadoluma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Anadoluma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Qurban oğlum sənə mən, günü gündən çiçəklən, hamı desin ürəkdən, Bakıdır bizim vətən. Qurban oğlum sənə mən, günü gündən çiçəklən, hamı desin ürəkdən, Bakıdır bizim vətən. Anadoluma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Anadoluma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Anadoluma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Anadoluma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Anadoluma vətəni, unutma bir an onu, həm oğlu həm qızısan, sən onun balasısan. Nisal Səfərzadə, təşəkkürümüzü bilirik minnətdarı gözəl ifaya görə. Və proqramımızda Zaxar ilə davam edir. Hörmətli tamaşaçılarımız, bir daha diqqətinizə çatdırır ki, qonağımız Azərbaycan Ortodontal İctimai Birliyinin üzvü Minayə xanım Qasımovadır. Doktor, az əvvəl bir göstərdiyiniz aparat var idi, onu tamaşaçılarına diqqətinizə çatdırmaq mümkünsə. Deməli, bu Frenkel funksiya nizamlayıcısı adlanır. Bunun müxtəlif formaları, müxtəlif qüsurlarda müalicəsi üçün müxtəlif konstruksiyaları vardır. Funksiyası nədən ibarətdir? Yumşaq toxumaları, belə deyək, sümük toxumasının inkişafına olan maniyəsini aradan qaldırmaq, qoruyucu. Lip bumper və cheek bumperlərdən ibarət konstruksiyadan əsas funksional təsir edir. Heç bir mexaniki təsiri yoxdur. Yalnız dodaqların, yanaqların təzyiqini aradan qaldırır və dodaq, damağın, dişlərin normal yerində çıxması, inkişaf edilməsi, bazal sümük toxumasının yaranması üçün əvəz olunmaz bir funksional aparatdır. Ümumiyyətlə, doktor, mən bunu da vurğulamaq istəyərdim ki, biraz breakitlərdən danışaq. Breakitlər hansı məqamlarda istifadə olunur və breakitlərdən sonra nələrə diqqət olunmalıdır ki, təzədən həminki fəsadlar olmasın? Breketlər stabil müalicə metodlarına aid olan bir mexaniki təsirli və çıxmayan aparatlara aiddir. Breket sistemi, ümumiyyətlə, ortodontiya deyəndə belə cəmiyyətdə ancaq breket gəlir. Çünki yetişkin insanlarda yalnız breketlərlə müalicə metodlarına üstünlük verilir və ümumiyyətlə onunla mümkündür və onunla yanaşı bir yerdə kombinə şəkildə başqa aparatlarda istifadə oluna bilir. Breketlər formaları müxtəlifdir, həm estetik, həm metal ola bilər. Yəni, metal breketlərin əlbəttə ki, bazası, işləmə prinsipi daha çoxdur. Breketlərin ümumiyyətlə işləmə prinsipi biomexanikanın, fizikanın biomexanika bölməsinin qanunlarına əsasən işləyir. Yəni, bunu bilmək lazımdır ki, biz dişə hər üç müstəvidən təsir edirik breketlər vasitəsilə. Breketlər dişləri qoyduğu zaman dişlərin damağa intruziyası, yaxud ekstruziyası, yaxud anguliasiyası, inklinasiyası və hərəkətləri, bunların hamısını həmin biomexanikanın qanunlarına əsasən idarə etmək lazımdır. Bu idarə olunmaları təbii ki, biz gözlə, əllə eləyə bilmirik. Bunlar üçün xüsusi təyin olunmuş məftillər vardır ki, çox belə deyək, ölçülərdə, ən kiçik ölçüdən tutmuş, 0,6 diametrli ölçüdən tutmuş, 22-25 kvadrat məftillərə qədər və məftillərin belə tərkiblərinin
formaların növləri vardır. Metal brek məftillər, naytay məftillər, temperaturla işləyən məftillər. Yəni bunlar hamısı həmin o qanuna əsasən belə alqoritm şəklində, sistem şəkilli. Hər neçə gündən bir, 35-40 gündən bir həmin məftillər dəyişilməlidir. Yəni zəif təsir edən məftil bir ay öz işini görür, dişə təsir edir, məftil çıxarılır, yenidən başqa məftil qoyulur. Daha ölçüsü böyük, diametri böyük olan həmin o qanuna əsasən təziqi balansını daha bir balaca artıran məftillərlə əvəz olunur. Bu hamısı ondan ötürüdür ki, belə sistem şəkildə heç bir diş ziyan çəkməsin. Dişlərin köklərində rezorpsiya olmasın. Təsəvvür edin ki, yüksək sürətlə, yüksək təziqlə biz dişə təsir eləsək, necə ki adamı itələyərsən yıxılar, amma biri var yavaş itələyərsən bir balaca yerini dəyişər. Amma adama heç nə olmaz, düzdür? Bəli. Amma itələyərin yıxılar, fəsadlar olar. Yəni dişlər də belə çox zəif təziqlə daima təsir etmək lazımdır ki, diş axı kökü sürüşür, gedir başqa, sümük toxumasının içində, alveol sümüğün içində o sürüşmə eləyir. Sürüşmə olanda istər-istəməz rezorpsiya olur. Biri var yenidən o toxumalar yaranma mühiti, sağlam mühiti saxlayaq. Biri var biz o mühiti məhv eləyək. Bu daha hər dəfə diş hərəkət etdikcə o mühit məhv olur və nəticədə alveol sümüğünün çökməsi, dişlərin köklərinin əriməsi baş verir və breketlə dişlər diş sırasında düzlənsə belə bir neçə ildən sonra dişlərin laxlayıb yerini dəyişməsi, əyilməsi, tökülməsi, hətta sinirlərinin məhv olması baş verəcək, çünki qidalanmaları artıq olmayacaq. Doktor, son olaraq qısa şəkildə istəyirəm ki, gələcəkdə həkim konfranslar, seminarların keçirməsi nəzərdə tutur. Bunu da tamaşaçıların diqqətinə çatdırır. Deməli, əslində mən biraz həm dərs dediyim üçün, həm praktikada işlədiyim üçün bu seminar və kurslara çox vaxt ayıra bilmirəm. Yəni özüm gedib iştirak eləyirəm, amma özüm kurs vermək üçün artıq belə fikirləşmişəm ki, qarşıma məqsəd qoymuşam. Özüm artıq aparatların təyinatı, hazırlanması, istifadə metodikası haqqında kursları davam olaraq konferanslar verim və inşallah ki, kurslar təşkil edim. Bu da kursumuzdan, mənim konferansımdan görüntülərdir. Gördüyünüz kimi, xəstənin 12 yaş, 6 ay yaşı, bəlli bir yaşı var. Daimi dişləm dövründədir. Və birbaşa onun üzərində? Birbaşa onun üzərində, bəli, işləri necə aparılmalıdır, necə ölçü götürülməli, hansı şəkillər çəkilməli, ağız boşluğu ümumiyyətlə necə olmalıdır gigiyenası ki, biz ora aparatı hazırlayıb taxa bilək. Tədbiq edə bilərsiniz. Başqa bir fəsadlar olmadan belə. Təbii ki, sizin kimi peşəkar bir ortodont, o cümlədən stomatologunuz varsa, o demək ki, hər hansı bir gələcəkdə diş şərgəsində bir qüsur yaranarsa, bir ya özümüzdə və ya tanışlarımızda, yaxınlarımızda rahat şəkildə sizə müraciət edə bilərik. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, minnətdar bahadır. Bu şəkildə bütün tamaşaçıların maarifləndirdiyiniz üçün minnətdarıq sizə. Təşəkkür edirəm. Doktorumuz və hörmətli tamaşaçılarımız, proqramımız Zaxaryana təbii ki, davam edir və hal-hazırda istəyirəm ki, bizim dəyərli sənətçimiz Nicat Cəfərzadənin ifası ilə də proqramımızı davam edək. Я встретил девушку полумесяцем бров, на щечке родинка, а в глазах любовь. Ах, эта девушка меня с ума свела, разбила сердце мне. Покой взяла, а когда девушка.
ума свела, разбила сердце мне, покой взяла. Ах, эта девушка меня с ума свела, разбила сердце мне, покой взяла. Çok sağ ol, güzel ifaya göre. Güzel ifa için. Böyle, teşekkür ederim. Dediği gibi, eylemi. Esasen de Nicat ona ifa edilsin, hansı bir musikini. Esasen ben artık oynamak istiyorum. Pozitifliği ötürür size. Ben sizden alırım. Ve biz ötürür size. Teşekkürler. Çok sağ olun. Var ama. Ve hürmetli tamaşaçılarımız, tabii ki vakt bizim değerli. Sponsorlarımızın da ve sponsorlarımızdan da açmak isterim ben. Bizim programımızın taraftaşları var. Taraftaşlarımızın içerisinde Hayat Ailevi İstirahat Kompleksi var. Belli, benim en sevdiğim mekanlardan biri. Aziz dostlar, eğer yakınlarınızla, ailenizle, refikanızla, dostlarınızla birlikte güzel istirahat etmek istiyorsanız, şehirde kendi babası yaşamak istiyorsa ve hemçinin güzel deniz kenarı, temiz hava alarak, güzel manzaraya bakarak, Avrupa ve milli mətbəxlərdən dadmak istiyorsanız, o zaman Hayat Ailevi İstirahat Mərkəzinə üst tutabilirsiniz. Eminlikle size deyebilirim ki, çok güzel təamları var, çok güzel manzaralı bir mekandır. Ürək açıcı da en esası. Teşekkür ederim bizim sponsorumuza, Hayat Ailevi İstirahat Mərkəzinə. Tabii, ve tabii bizim programımızın tərəfdaşlarından biri, Proterim Kombilərdə hörmətli izleyicilerimiz, qışın bu soyuq bir fəslində, dekabr ayında, tabii ki vaxt artık yanvar, fevral gəlir, daha soyuq aylarımız gəlir. Elə bax, bu aylarda da evinizin isti olmağını istəyirsinizsə, Proterim kombilərini rahatlıqla siz əldə edə bilərsiniz. Bakıda stabilizator və Proterim kombisinin 10% indirim var. O cümlədən bölgələrimizdən də Proterim kombilərini alıb və yaxud da sifariş verə bilərsiniz. Sumqayıtda, Lənkəranda, Şirvanda və təbii ki, digər bölgələrimizdə təşəkkürümüzü bildiririk Proterim kombilərinə. Ən əsas özəlliyi burasındadır ki, qaz sərfiyyatı minimal dərəcədə. Bəli, digər kombilərin hər birindən bu xüsusiyyətinə görə seçilir. Azər, evimizə təşəkkür fikirlərimizi bildirək. Bizim evimizi yeni il qabağı çox gözəl bəzəyiblər. Əgər evinizi bu cür gözəl bəzəmək istəyirsinizsə, evinizi tuta bilərsiniz. Və oxlu pəncərə filtrləri. Evinizdə mütəmadi şəkildə hər zaman təmiz oksigenin olmağını istəyirsinizsə, siz oxlu pəncərə filtrlərini alıb istifadə edə bilərsiniz. Və hal-hazırda görürsünüz, pəncərədən birbaşa olaraq üzərinə quraşdırılıb, mexanizm vasitəsilə, tənzimləyici vasitəsilə otağa da hava, təmiz hava daxil olur. Yəni pəncərəni açmağa ehtiyac yoxdur. Yəni birbaşa olaraq pəncərəni açmadan belə evinizdə təmiz hava olacaq, hörmətli izləyicilərimiz. Elə bu günlərdə Oqvil pəncərə filtrlərinin baş menejeri bizim qonağımızdır. Aysel Yazmova bizim qonağımızdır. Aysel xanım, hoş gəlmişsiniz. Sabahınız xeyir. Buyurun, sabahınız xeyir. Xoş gəlmişsiniz Aysel xanım. Çox sağ olun. Necədir səhər əhvalı? Yaxşı. Yaxşıdır, çox güzel. Pəncərə filtrlərindən danışırıq. Ümumiyyətlə, mən hər gün təbii kefirdə, mən də həyatda qeyd edirik biz. Oqvil pəncərə filtrlərinin özəlliklərindən, xüsusiyyətindən danışırıq. Düşünürəm ki, əslində, hər bir evə Oqvil pəncərə filtrləri lazımdır. Nəyə görə? Çünki bilirik ki, plastik pəncərələr hava keçirmir. Və evdə hava olmadığı zaman istər baş ağrıları da olur, belə görsən çıxırsan gəlsən evdən 5 gün, 10 gün evdə olmursan, hətta 2 gündə evdə olmayanda, 1 gün evdə olmayanda evdə görsən ki, müəyyən bir səni narahat edən bir hava yaranır. Bir baş ağrısı tuta bilir. Amma mütəmadi şəkildə oksigenin olmağı və xüsusən də filtrlənmiş oksigenin olmağı bu çox gözəldir və Oqvil pəncərə filtrləri bu funksiyanı birbaşa olaraq icra edir. Gəllə Aysel xanımın özündən soruşaq ki, Oqvil pəncərə filtrləri nəyə gərəklidir ən əsas?
Akvil pəncərə filtrləri istənilən pəncərələrdə quraşdıran bilən kompakt bir cihazdır. Yəni siz qeyd elədiyiniz kimi mütəmadi olaraq demək olar ki, hər gün evdə olmasaq da, yəni günün istənilən saatı işdə, dərsdə, yəni evdən kənarda oluruqsa, havalandırmanı mütəmadi olaraq akvil pəncərə filtrləri həyata keçirir. Akvil pəncərə filtrlərini belə deyək, əvəz edici bir məhsul, digər bir məhsul yoxdur. Yəni havanı təmizləyən digər hər hansısa bir məhsul yoxdur. Akvil pəncərə filtrləri mütəmadi olaraq, yəni günün 24 saat açıq qala bilir. İstənilən hava şəraitində, yağışlı, küləkli, yəni bəzən müştərilər düşünür ki, küləkli olsa akvil pəncərə filtri açıq qalsa, bayırdakı toz içəri daxil olar. Amma məhz akvil pəncərə filtri bunu düşündü ki, hava şəraitindən asılı olmayaraq, mütəmadi olaraq açıq qala bilir. Və çöldəki bakteriyalardır, tozlu havadır, içəri daxil olmur. Bayırdakı səsli, səs küylü havalardır, içəri daxil olmur. Mütəmadi olaraq evə yalnız təmiz hava axını etməsinə şərait yaradır. Yəni xüsusən də körpələr üçün, yəni nəzərə alsaq ki, qış aylarında körpələri bayıra çıxartmaq olmur təmiz hava almaları üçün. Yəni bunlar üçün də vacib olan amildir körpələrin təmiz hava alması. Yenə qeyd edirəm, 24 saat açıq qalmaqla həm özünüzün, həm də ki, körpələrin təmiz hava almasına şərait yaradan bir qutudur. Əlbəttə ki, nəinki körpələri, ümumiyyətlə təmiz hava çox vacibdir. Təmiz insan təmiz hava ilə qidalanmalıdır ruhu, belə deyələr. Ümumiyyətlə də ona görə də akvil pəncərə filtrlərindən əziz izləyicilərimiz mütləq və mütləq hər bir evə lazımdır. Çünki lazımlı bir şeydir və onu da nəzərinizə çatdırmaq istəyirəm ki, akvilin bir neçə funksiyaları da var. Həmçinin hava təkcə havanı yox, havanı təmizləyərək, tozdan, torpaqdan filtr edərək sizə o havanı ötürür. Yəni funksiyasını və üstünlükləri o zaman da qalışıb görənək. İstəyirəm. Funksiyası yəni bundan ibarətdir ki, yağışlı havada nəzərə alsaq ki, oksigenlər daha çox olur və bu vaxtda pəncərəni açıq saxlamaq olmur ya. Küləkli havada pəncərəni açıq saxlayanda nəzərə alaq ki, maksimum 1 saat pəncərəni açıq saxlamaq olur otaqların havasını dəyişdirilməsi üçün. Pəncərə bağladıqdan sonra isə mebellərin üstündə ya pəncərənin üstündə müəyyən toz qat hissəsi nəzərimizə çarpır. Yəni bu da yenə də bizim təmiz hava almağımız demək deyil. Biz əksinə otaqda olan həmin tozlu havanı qəbul etmiş oluruq. Akvil pəncərə filtrlərində isə o toz içəri daxil olmur. Yalnız təmiz hava içəri daxil olur. Allergik reaksiyası olan insanlar üçün daha çox belə desək, üstün keyfiyyətləri var ki, artıq asqırmadı, öskürmədi, yəni bu kimi hallar olmur. Qış aylarında istilik sistemləri istifadə edirik. Yəni bu da xroniki boğulmaya, öskürəyə səbəb olur. Müəyyən quruluq hissi olunur səhər yuxudan oyananda. Bu da havasızlıqdan irəli gəlmiş bir haldır. Gecə də yatdığımız zaman akvil pəncərə filtrlərini açıq qoyduğumuz zaman səhər oyananda artıq boğazdakı quruluq hiss olunmur. Çünki artıq təmiz hava ilə yatmış və oyanmış oluruq. Bəli, əlbəttə ki, həmçinin də mətbəxlərdə də çox gözəl yemək hazırlanır. Həmin qoxu, təmizlənməli də hava çox gözəl istifadə oluna bilər. Hər pəncərəyə quraşdırılması mümkündürmü akvil pəncərə filtrləri? Məsələn, plastik pəncərələr var, taxta pəncərələr var. Akvil pəncərə filtrləri bəli, istənilən pəncərəyə quraşdırılan kompakt bir cihazdır. Sadəcə olaraq servis nümayəndəsi təyin olunur. Bunu qeyd edim ki, ödənişsiz olaraq servis nümayəndəsi müştərilərin görüşünə gedir və artıq servis nümayəndəsi müəyyən edir. Həm ölçüsünü, həm hansı pəncərəyə uyğun olub-olmamağını servis nümayəndəsi ödənişsiz şəkildə həyata keçirir. Və onu da tamaşaçıların diqqətinə çatdıraq ki, 3 ədəd quraşdırılan, 1 ədəd quraşdırma tamamilə ödənişsizdir. Düzdürmü? Akvilin ötürdüyü hava otaq temperaturunu soyudurmur. Çünki bir çox insanları narahat edən amillərdən ki, pəncərəni açdım, soyuq hava kütləsi otağa daxil olduğu zaman təbii ki, otaq soyuyacaq. Amma bu akvil nə şəkildədir? Bax, bunu da nəzərlərinə çatdıra tamaşaçılarımızın. Akvil pəncərə filtrlərində temperaturda heç bir dəyişiklik yaratmadan fəaliyyət göstərir. Yəni yay aylarında otağa bir istilik daxil olmur, qış aylarında isə otağa soyuq daxil olmur. Hava çox aşağı sürətlə axın edir otağa. Yəni otaqda heç bir soyuqluq hiss olunmur. Yəni kimsə narahat ola bilirsə, belə desək, az da olsa soyuğu hiss edə bilirsə, akvil bağlaya bilər. Yəni istədiyi vaxt açıb bağlamaq olur məhsul.
Və bununla da yanaşı olaraq müəyyən bir dərəcəyə qədər tənzimləmək mümkündür. Yəni, tam şəkildə açasan əməti bir az aralı saxlayasan nə şəkildə? Və hətta ki, məsələn, evdən çıxdın, getdinsə, bir həftə, 10 gün yoxsansa, rahat şəkildə yenə də açıq saxla, çıx ged, yenə gəldiyin zaman evdə təmiz oksigeni hiss edəcəksən, təmiz hava olacaq. Çünki təmiz oksigen olan yerdə beyin də daha yaxşı işləyir, düzdür mü həyat? Əlbəttə ki, nə həmçinin nəinki evdə, ofislərdə də quraşdırmaq olar, iş yerlərində. İnsan artıq çalışanda da həmçinin təmiz hava lazımdır, beyin işləməli, zeyin işləməli. Ona görə nəinki evlərdə, həmçinin ofislərdə də, iş yerlərində də quraşdıra bilər. Ümumiyyətlə, kampaniyalar olacaq mı? Yeni ilə özəl bəli, müəyyən kampaniyalar olacaq. Siz qeyd etdiyiniz kimi əlavə olaraq onu demək istəyirəm ki, iş yerlərində, yəni adətən qapalı ofislərdə olanda yuxu basma, halsızlıq, yorğunluq kimi bir halları olur. Yəni, bunu işin yorğunluğu ilə çox adam əlaqələndirir. O, havasızlıqla əlaqəli olan bir şeydir ki, otağın havalanması olmur, yəni istilik olur. Buna görə də yuxu basma, yorğunluq kimi hallar baş verir. Yəni, okul pəncərə filtrləri baxçalarda, məktəblərdə, iş yerlərində quraşdırıldığı zaman yəni həmin halsızlıq, yorğunluq, yuxusuzluq hiss olunmur. Həmçində bir çox problemləri, xəstəlikləri olan insanlarda, məsələn, asma kimi insanlarda çox vaxtı qapalı yerlərdə, boğanaq yerlərdə onlar artıq nəfəs ala bilmirlər. Həmçində evlərdə də bəzən hər hansısa bir qonaq gələndə mənim öz tanışlarımda bəzən bu xəstəliklər olur. Olur, allergik. Ona görə də onlara təmiz hava lazım olur daim. Ona görə də okvil pəncərə filtrlərindən əziz izləyicilərimiz qonaqlarınızı da düşürmək lazımdır, istifadə etmək lazımdır. Daha çox kimlər sizə müraciət edilir pəncərə filtrlərinə? Daha çox allergik reaksiyası olan insanlar müraciət edir. Yəni, bir çox müştərilər, belə desək, allergik reaksiyası olan müştərilər üçün də və xüsusən də körpəsi olan ailələr üçün soyuq aylarda, yəni nəzərə alırlar ki, qabaqdan qış ayı gəlir, artıq soyuq günlər başlayır, çıxara bilmirlər körpələri havaya, təmiz havaya. Yəni, soyuqdan qorxurlar, təmiz hava almış olsa, eyni zamanda soyuqlamış olacaq. Yəni, buna görə körpələr və allergik reaksiyası olan insanlar müraciəti daha çoxdur. Alıcıların reaksiyası mənə maraqlıdır ümumiyyətlə. Bax, məsələn, ilk dəfə təqdim elədiyiniz zaman artıq neçə müddət ki, Okvil pəncərə filtrləri şirkəti xidmət göstərir? 6 ay. Artıq 6 aydır, nə gözəl. Tamaşaçıların, alıcıların reaksiyasını bilmək istəyirəm, amma bu vaxtda danışarıq inşallah reklamlardan dərhal sonra. Liderdə reklam vaxtıdır. Tezdən oyanın dostları. Evimiz mağazası, Həyat İstirahət Mərkəzi, Proterin İstilik Sistemləri mağazası, Okvil pəncərə filtrləri və Amiga taksi sifarişi xidmətidir. Tezən oyan! Seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən komfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada, həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahət üçün ən düzgün məkan Həyat İstirahət Mərkəzidir. Həyata gəl, həyat yaşa. Evimiz. Azərbaycan Bodybuilding və Fitness Federasiyası Beşçin İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Beşçin, Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Evinizdə düzgün mikroiqlimi necə yaratmaq olar? Okfil, pəncərə filtrləri quraşdırın və qapalı pəncərədə belə otaq havasını dəyişdirin. Pəncərə filtrləri daim təmizlənmiş təravətli hava axını yaradan kompakt qurğudur.
sifariş elə, təmiz hava ilə nəfəs al. Azər, gecikməyəcəksən ki? Yox, mən şəhərin ən sürətli taksisindəyəm. Əsas sən gecikmə. Mənim taksim daha sürətli idi, həm də ki, sərfəlidir. Ən sərfəli mənim taksimdir. Bakıda qiymətlər 1 manatdan başlayır. Sumqayıtda isə qiymətlər 50 qəpikdən başlayır. Sən də Amerikalı gəlmişsən? Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Keşəm restoran sevimli müştərilərini qarşılamağa hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmağını istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Keşəmi sevir. Köşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi, əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamları məkanı Köşəm restoranı. Az bir vaxtda hər kəsin güvənini qazanmış Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəqbətini qazanıb. 1000 limbardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirimlə əldə edə bilərsiniz. Bölgələrdə yaşayan alıcılar Sumqayıt, Quba, Xaçman, Şirvan, Goran, Gəncə və Lənkəranda da Proterm kombilərini asanlıqla əldə edə bilərlər. Proterm İstə evinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif edir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master-klaslarına qatıla bilərlər. Onu da qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MT Hair Akademi, saçlarını sevən xanımların seçimi. Tezən oyan! Tezdən oyanın dostları, evimiz mağazası, Həyat İstirahət Mərkəzi, Proterm İstirik Sistemləri mağazası, Oakville Pəncərə Filtrləri və Amiga Taksi sifarişi xidmətidir. Tezdən oyan! Bağçalar arasında qoşa gəzdik Axşam atam yorulmazdıq, inciməzdik Bulud ötər, il dolanar, biz baxardıq Nə bəxtiyardı Ay dolandı, il dolandı, ötdü zaman Sonbaharda aramızı kəsti duman Dönə dönə o illəri xatırlarıq Nə bəxtiyardı Ey alovlu günlərim Qəlbimdə yurt salan Sevincim, kədərim Ah, nələri, nələri Tapdıq, itirdik Ey alovlu günlərim Qəlbimdə yurt salan sevincim, kədərim Ah, nələri, nələri tapdıq etirdik
o günlerim düşür ya da şevet eller zaman zaman ağarsa da o günleri hatırlarım hatırlarım ne bahtiyardı. Ay dolandı il dolandı öttü zaman sonbaharda aramızı kesti duman döne döne o illeri hatırlarık ne bahtiyardı. Ey alovlu küllerim kalbimde yurt salan sevincim kederim ah neleri neleri taptık itirdik. Ey alovlu küllerim kalbimde yurt salan sevincim kederim ah neleri neleri taptık itirdik. Göy bahçalar arasında koşa gezdik akşama tam yorulmazdık incimezdik bulut öter il dolanar biz bakardık ne bahtiyardı. Ay dolandı il dolandı öttü zaman sonbaharda aramızı kesti duman o günleri hatırlarım hatırlarım ne bahtiyardı. Ey alovlu küllerim kalbimde yurt salan sevincim kederim ah neleri neleri taptık itirdik. Ey alovlu küllerim kalbimde yurt salan sevincim kederim ah neleri neleri taptık itirdik ah neleri neleri taptık Mücahit'in ifasında çok güzel bir ifade dinledi. Esas itirdiklerimi itirmişi, tapdıklarımızı mehkem saklayan Ayza. Mücahit'e teşekkürlerimizi bildiririz bu cür güzel ifade için. Bugün bizim programımıza güzel bir pozitif enerji, güzel bir abu hava qatdı. Minnettarıq Mücahit size. Hayatta ümumiyyətlə neyse koruyup saklamak istəyirsənsə, gerek vaxtında ona değer verirsən. Elbette ki. Doğru düzgün şekilde neyse değer verdiğin zaman o her zaman senin yanındadır. Ama değer vermediğin zaman geçtiz itirəcəksən. Ama esas kazandıklarını saxlayabilirsin. Kazandıklarını koruyup saxlayabilirsin. Nicatın bu ifasına göre çok değerli teşekkür ederim. Güzel retro musiqini dinlemeyen öz yeri var. Musiqimiz o kadar zengindir ki insan dinlediğince dinlemeyi istir. Ve xüsusən de bu güzel ifa olduğu zaman istər. İndi aranjman olsun, fərq yoxdur canlıdır və yaxud ki aranjmanla da hazır fonogramda heç bir fərq yoxdur onun. Esas odur ki, o hisleri çatdıra bilirsin. Ve retro musiqimiz, elə az əvvəl qeyd edirdim ki, bizim musiqimizin incilərdir ve Azərbaycan musiqisi budur. Söz olmasa belə, musiqi özü danışır. Bax, bunu çatdıra bilməkdir. Bəli, tamam. Demirəm, mən musiqiçi deyiləm, amma azdan çox da musiqilə məşğul olan insanım. Ona görə müəyyən o detallar var ki, onların hər birini Nicatın ifasında hiss edə bilirəm. Nicat bizə onu hissələtdirir. Çox minnətdarım, belə göstərir ifaya görə. Və hörmətli izləyicilərimiz, musiqi öz yerində. Oxfil pəncələri öz yerində. Öz yerində, bəli, beynə təmiz oksigen qəbul edildiyimiz zaman biz də rahat şəkildə musiqimizi dinləyirik, rahat şəkildə ifadə edirik. Bəzi görürsən ki, səs yazma studiyalarının padvalda yerləşdirilir. Rahat şəkildə oksigen qəbul edəmirsən, ifa elədiyin zaman da istədiyin kimi ifa eləyə bilmirsən. Bəli. Demək, həmin studiyalarda oxfil pəncərə filtrlərini quraşdırmaq lazımdır. Söz və qüvvət bəzən bəzi yerlərin nəmişliyi olur. Mən istəyərdim bu barədə danışaq. Oxfil hava pəncərə filtrləri bunlara kömək olur mu? Nəmişliyi aradan qaldırır mı?
Akvil pəncərə filtrləri, bəli, buna kimi olur. Yəni nəzərə alsaq ki, nəmişlikdir, kif bağlamadır. Bunlar havasızlıq olan yerlərdə olur. Günəş şüası olmayan yerlərdə daha çox olur. Pəncərə filtrləri, akvil pəncərə filtrləri, yəni buna da kömək olur. Otaqda olan nəmişlikdir, rütubətdir belə bir halların yaranmasının qarşısını alır. Yəni mütəmadi olaraq akvil pəncərə filtrləri açıq qalırsa, otaqda artıq rütubət, nəmişlik hiss olunmayacaq. Çox gözəl. Az əvvəl reklamın əvvəl qeyd etmişdik alıcıların reaksiyası. Alıcılarımızın reaksiyası çox müsbətdir. Belə desək, haradasa 4 aydan sonra filtr dəyişməyi ilə bağlı servis xidməti müştəri ilə əlaqə saxlayıb filtrlərin dəyişilməsi barədə məlumat vermişdi. Həm də ilkin olaraq məlumat üçün ki, reaksiyanız necədir, ümumiyyətlə nə dərəcədə sizə effektiv köməkləri var. İlk öncə müştəri məmnun idi onu diqqətimizdə saxlamağımızdan. Yəni, filtrlərin dəyişilmə müddəti belə desək, müştəri unuda bilər. Yəni, tam olaraq xatırlamaya bilər aldığı müddəti, filtrlərin dəyişmə müddətini özü bilməyə bilər. Servis xidməti əlaqə saxlayıb filtrlərin dəyişilməsinə bağlı məlumat verəndə müştəri çox məmnun idi. Otaqda olan, belə desək, təmirdən əvvəl olan bir narahatçılıq var idi, hansı ki otaqdan qaz hissi gəlirdi. Yəni, bu da ailəni çox narahat edən bir məqam idi. Təmiri də yenidən bərpa eləyə bilmirdi. Akvil pəncərə filtrlərini quraşdırdıqdan sonra artıq otaqda həmin qoxunun hiss eləmədiyini, daimi olaraq təmiz hava aldığını yəni nəzərimizə çatdırdı. Yəni, bu da bizi çox məmnun edən bir hal. Əslində kifayət qədər, məsələn, yeni tikili binalar var. Bəli. Və tikilməkdə də davam edir. Siz böyük şirkətlərlə də təbii ki, əməkdaşlıq edə bilərsiniz, çalışa bilərsiniz. Hər hansı bir yeni tikilən binaların bütün pəncərələri birbaşa olaraq akvil pəncərə filtrlərindən tənzimlənə bilər. Düzdürmü? Əməkdaşlığımız bəli, bir neçə şirkətlərlə var. Hansı ki, plastik pəncərələrdə quraşdırılır akvil pəncərə filtrləri. Bir neçə şirkətlə əməkdaşlıq var bəli. Yəni onu nəzərinizə çatdırım ki, düşünməsinlər ki, yalnız plastik pəncərələrdə quraşdırılır. İstənilən növ pəncərələrdə akvil pəncərə filtrləri quraşdırılır. Bəli, istər taxta qap pəncərələr olsun və ya da ki, plastiklər olsun, plastiklərin ən əsas problemi orasındadır ki, ümumiyyətlə havanı keçirmir. Bəli. Və akvil pəncərə filtrləri birbaşa olaraq pəncərəyə quraşdırıldığı zaman təmiz oksigenlə ev təmin olunur. Və əlbəttə ki, Azər izləyicilərimizə bir sual da maraqlı ola bilər ki, zəmanəti akvil pəncərə filtrlərini və neçə müddət gedə bilər? Zəmanəti haqda və sertifikatı haqda məlumat verim ki, akvil pəncərə filtrləri ISO sertifikatı ilə təsdiq olunur. Qurulaşdırılan pəncərənin zəmanətinə heç bir təsiri yoxdur. Yəni, servis nümayəndəsi olaraq akvil pəncərə filtrləri pəncərədə qurulaşdırılan zaman sizin pəncərənizin yəni, zəmanəti itmir. Zəmanət olduğu kimi qalır. Daha sonra siz dediniz keyfiyyəti ilə bağlı. Uzun müddətlidir. Yəni, bir dəfə qurulaşdırılır, yalnız onun filtrləri dəyişdirilir. 4-6 aydan bir, yəni ildə 2 dəfə, 3 dəfə olaraq filtrləri dəyişilir. Çünki yaşayış ərazisinə uyğun olaraq. Tozlu hava içəri daxil olur, filtrlər dəyişilməlidir tamamilə olaraq. Və filtrlər də birbaşa olaraq özünüz dəyişirsiniz, yoxsa alıcılar özləri gəlirlər? Məhsulun quraşdırılması da, filtrlərin dəyişilməsi də yalnız bizim servis nümayəndəsi tərəfindən olur. Çünki zəmanət olaraq, zəmanəti biz təqdim edirik müştərilərə müqavilə əsasında. Filtrlərin dəyişilməsi də bəli, yəni müştərinin bir zəngi kifayətdir ki, bir neçə saat ərzində servis nümayəndəsi həmin ailədə olub filtrləri dəyişir. Bölgələrdə necə fəaliyyət göstərirsiniz mi? Bölgələrdə hələ ki fəaliyyətimiz yoxdur, amma Azərbaycanın istənilən bölgəsinə çatdırılma, quraşdırılma ödənişsiz olaraq həyata keçirilir. İstənilən bölgədə müraciət edə bilərlər. Bəli, istənilən ərazidən, bölgədən müraciət edə bilərlər. Çatdırılma var. Yəni əziz izləyicilərimiz narahat olmayın ki, siz biraz uzaqdasınız, digər məsələn rayon yerləri digər bölgələrimizdə yaşayırsınız. Heç bir narahatçılığa əsas yoxdur. Çünki çatdırılma xidməti mövcuddur və həmçinin də tamamilə ödənişsizdir. Və 3 akvil bəli quraşdırana bir ədəd tamamilə ödənişsiz sizə hədiyyə olunacaq. Məncə bu fürsətdən istifadə olunmalıdır. Elə bölgələrdən söhbət düşmüşkən, bildiyim qədərlə Gəncə şəhərindən də sizə sifariş qəbul verilmişdi, düzdürmü? Bəli, Gəncə şəhərindən də sifariş var. Sadəcə olaraq ailə biraz narahat idi. Otağın kvadratına görə, yəni məhsul kvadratına əsasən quraşdırılır. Bilmirdi neçə ədəd quraşdırmaq lazımdır. 3+1 kampaniyasına əsasən neçə
ədəd quraşdırmağını bilmirdi. Yəni müştərilərə kvadratın hesablamasına da köməkçi oluruq. Ödənişsiz şəkildə servis nümayəndəsi ailədə qonaq olur, evin ümumi kvadratını hesablayır və evdə quraşdırılan ümumi filtrlərin sayını təyin edir ki, mənzildə neçə ok filtr pəncərə filtrləri quraşdırmaq olar. Və bir pəncərənin üzərinə 2 ədəd quraşdırılır, yoxsa yalnız 1 ədəd? Bir pəncərənin üzərinə istənilən qədər ok filtr pəncərə filtri quraşdırmaq olar. Yəni evin ümumi kvadratına əsasən. Kvadratına əsasən. Məsələn, biri 20 kvadratlıq otaqdırsa, 20 kvadratlıq otaqdırsa, orada artıq 2 ok filtr pəncərə filtri quraşdırılmalıdır. Amma əgər belə deyək, 2 dənə pəncərə varsa otaqda, onda hərəsinə 1 ədəd quraşdırmaq kifayət edir. Hərəsinə 1 ədəd quraşdırmaq kifayət edir. Yəni əsasən kvadrat sayına görədir. Hər 10 kvadratdan bir ok filtr pəncərə filtri quraşdırılmalıdır. Və hörmətli izləyicilərimiz, bir daha diqqətinizə çatdırırıq ki, qonağımız Oqfil Pəncərə Filtrlərdən baş meneceri Aysir xanım Kazımovadır. Söhbətimizi davam edəcəyik. Siz də rahat şəkildə Oqfil Pəncərə Filtrlərini alıb evinizə quraşdıra bilərsiniz. Çünki evinizdə mütəmadi şəkildə təmiz oksigen olmağını istəyirsinizsə, Oqfil Pəncərə Filtrləri bu işdə sizə maksimal dərəcədə dəstək olacaq. Əlbəttə ki, amma biz proqramımızı bundan sonra Nicat Nifasilov davam edirik. Nicat, söz sizdə. Buyurun. İllər, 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 sizdə nəyim qaldı illər. Yollar, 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 sizdə nəyim qaldı yollar. Bulaq başı ağac altı dincliyi, ömrüm günüm səadətim gəncliyi. İllər, yollar, arzuları xatırlar. Sellər, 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 sizdə nəyim qaldı sellər. Ellər, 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 sizdə nəyim qaldı ellər. İlhamımın kökü gücü əbədi, varlığımın hər duyğusu istəyi. Borcum qalıb illər. Yollar, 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 sizə arzum qalıb yollar. Böyük işlər gözlər bizi qabaqda, İstər göydə, istər dağda, aranda. İstər göydə, istər dağda, aranda. İllər, yollar, arzulara aparar. İllər, yollar, arzulara aparar. İllər, yollar,
Teşekkürümüzü bildiririm Necat Seferzade'ye ve bir daha tamaşaçıların dikkatine çatırak ki Azerbaycan Devlet Televizyon ve Radyosu'nun solisti Necat Seferzade de bugün bizim musikçi dostumuz ve güzel ifalarıyla programımıza renk katır. Teşekkürümüzü bildiririk. Hem de Azer 2019. yıl geldi artık. İller demişken karşımızda çok güzel yollar var. Necat'ın sözüne güvvet. Bəli. Necat 2018'de birbaşa olarak, real olarak Necat'la tanış olduk. Bəli. Güzel ifalarını eşittim. Tabii ki iller öncesinde de tanıyordum. İnşallah 2019'da da dostluğumuz, yoldaşlığımız devam ediyor ve defalarca da kulağımız olar. Niye de olmasın? Siz olduk ki biz istedatlı ifaçılarımıza, sənətçilerimize her zaman desteği. Söhbetimiz ise devam ediyor ve bir daha tamaşaçıların dikkatine çatırır ki kulağımız okul pencere filtrelerinin baş menajeri Aysel Hanım Kazımova'dı. Ve biz ne şekilde okul pencere filtrelerini elde edebiliriz ve olan tamaşaçıların nəzərinə çatırıq? Məhsulun əldə olunması rəsmi olaraq okvil.az saytından müştərilər girib oradan istədikləri say olaraq qeyd edib məhsulu sifariş edə bilərlər. Və bundan da əlavə olaraq qeyd olunan nömrə ilə əlaqə saxlamaları kifayətdir ki, menecer kömək olacaq, yəni məhsulu neçə ədəd olmasından bağlı məlumat verəcək. Rəsmi olaraq saytdan sifarişlərini verə bilərlər. Həqiqətən ki, eyni zamanda sosial hesabları da var, düzdürmü? Bəli, rəsmi Instagram hesabı Okfil aşağıdan xətt Baku, rəsmi Facebook səhifəsi Okfil Baku. Bəli. Və rənglərinə keçid aldıq da. Əsasən, məsələn, bizim hal-hazırda okul pəncərə filtrlərimiz var, studiyamızda da. Bəli. İki ədədimiz, bir ağ və bir qəhvəyi rəngdə var. Başqa digər rənglər də mövcuddurmu? İstəyə uyğun olaraq rəng dəyişilə bilirmi? Bəli, əlbəttə, istənilən rəng müştərinin istəyinə əsasən, evin dizaynına əsasən, yəni bu restoranlarda ola bilər, özəl baxışa müəssisələrdə ola bilər, ofislərdə ola bilər, fərqi yoxdur. Yəni dizayna uyğun istənilən rənglə sifariş qəbul olunur. Ümumiyyətlə sözünüzə qüvvət, okul pəncərə filtrləri düşünürəm ki, hər bir evə lazımdır. Evdən yanaşı olaraq, təbii ki, uşaq evlərinə, bağçalara, buna yanaşı olaraq yeni tikili binalara, məktəblərə. Çünki otağın təmiz oksigenlə təmin olunması şərtdir. Və biri əgər bir pəncərəni açırsa məktəbdə, digəri deyir ki, istəmirəm, bağla pəncərəni. Düzdür, soyuqdur. Bəli, soyuqdur. İndi həyata bilməm, məktəb vaxtı necə olur? Bəli, ümumiyyətlə, əvvəllər düzdür, soyuğu biraz çox da önəmsəmirdim. Artıq, belə deyim, yaş keçdikcə. Yaş öz sözünü deyir. Yaş öz sözünü deyir. Artıq yaşım var, neçə cildən sən? Mən artıq 24 yaşım olacaq. Hə, elə uşaqsan. Olsun, yenə də insan hiss edir. Ona görə də okfil hər bir filtrləri, pəncərə filtrləri hər bir evə lazımdır. Soyuqdan özümüzü qorumaq lazımdır. Həmçinin də təmiz hava qəbul etmək lazımdır. Uşaqlarımızı düşünmək lazımdır. Təmiz hava qəbul etmək lazımdır. Odur ki, bütün evlərə, ofislərə, bağçalara hətta deyə bilərdim ki, quraşdıra bilərsiniz. Bəli, okfil pəncərələrini, filtrlərini quraşdırıldıqdan sonra alıcılar nəyə diqqət yetirməlidirlər? Məsələn, üçün üzərində xüsusi bir tənzimləyici var. Bu tənzimləyicini sındırmaq lazımdır, yəni. Sərgənə bir dəfə necə qoydun, sən o şəkildə də qalır və ya da istəsən bağlaya bilərsən. Bəli, okfil pəncərə filtri, onu qeyd edin ki, heç bir elektrik enerjisi sərf etmədən işləyən bir qurğudur. Yəni, nəyə diqqət etmək lazımdır? Yalnız siz qeyd edədiyiniz kimi cihaza, yəni tənzimləyirlər özlərinə uyğun olaraq istədiyi şəkildə. Diqqət etməkləri olduqları başqa heç nə yoxdur. Əksinə, okfil pəncərə filtrləri bir çox ailələrə kömək olur. Yəni, nəzərə alsaq ki, hündür mərtəbəli binalarda yaşayırıqsa, pəncərəni açıq qoyuruqsa və evdə uşaq varsa, bir saat ərzində, yəni biz ancaq təhlükəsizliklə bağlı düşünə bilərik ki, uşaq pəncərəyə yaxın getməsin, setkanı itələməsin. Yəni, bu kimi hallar da baş verir. Ona görə okul pəncərə filtri quraşdırdığı zaman pəncərə artıq qapalı qalır. Artıq narahatçılığı keçirməyə ehtiyac olmur ki, uşaq pəncərəyə yaxın gedər, pəncərədən baxar. İstəyirsə də pəncərəni qıfılır, nə xeyri yox, onun səbəbə oksigen keçirəcək. Bəli, pəncərə qıfılar da orxusu olaraq. Onu bağladığınız zaman yalnız okul pəncərə filtri açıq qalır. Təhlükəsizlikdən də artıq rahat olur. Aysel xanım, təşəkkürlər. Təşəkkürlərimizi minnətdarıq sizə. Çox sağ olun. Var olun ki, gəldiniz bugünləri. Çox sağ olun. Okfil ümumiyyətlə bizim ən sevdiyimiz sponsorlarımızdan biridir. Həmçinin də hər zaman ağız dolusu danışırıq. Çünki çox hər bir evə lazımlı olan bir deyərdim. Bəli, qurğudur. Ona görə əziz izləyicilərimiz, həmçinin kampaniyalar da var. Kampaniyalardan yararlanın, fürsətlərdən yararlanın, təmiz hava qəbul edin. Və bugünləri bizim Nicat dostumuzun solo konserti davam edir. Gözəl ifalarını dinləyirik. Və təbii ki, Nicat bugünlər gəldi, bizim üçün xüsusi bir tort da gətirib. Ay, nə gözəl. O zaman Nicatın ifasından sonra biz mətbəximizə keçəcək. Mətbəximizdə Nicatın özü ilə birlikdə o tortumuzdan dadacaq. Bəli, keçdik musiqimizə.
Bu gece ne kadar hoş gecedir. Bir kara kız teki telincedir. Göy ışık, yer ışık, her taraf gelip saçını ben okşayım seninle bir anda ben yaşayım sövgünü illeri dolanık telleri Nizad, bize diri mətbəximizə gəl. Gəl mətbəximizə qardaş. Sən bizim mətbəximizdə olmamısan deyəsən. Bizim tortumuz. Nizad bugün bizim
böyük məmnuniyyətlə olar. Əgər zəhmət olmasa. Artıq mən gətirirəm çarları. Sən çarlarımızı gətir. Nicat bəyli söhbət davam et. Nicat orta görə, şirinətə görə çox sağ ol. Təşəkkürümüzü bildiririk. Şirin yedi, şirin danışırız. Sənətçilər biraz mümkün qədər şirinətdən uzadırmalı çalışırlar ki, biraz kökənməsinlər, artı çökə almasınlar. Nicat da bilmirəm ama necədir. Əslində mən elə də çox şirinətlə aram yoxdur. Aha. Bəzən dadlı şirinətlər olanda. Aha. O biri mikrofonu mən gətirərəm. Hə, sən gətir. Əyləşdiyim insanlarda da çox şey asılıdır. Yəni istərsiniz mehriban insanlarla. Məmnuniyyətlə mən bu torpu. Ay, sağ ol. Nuş eləyərik, niyə də olmasın. Bu bizim mikrofonla danışarıq. Həyat, sən şirniyyət sevirsən də? Çox, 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 çox. Ona görə sənə qoymayacaq şirniyyət. Dəfələrlə çoxu təkrarlaya bilərəm. Yə, onda sən şirniyyət sevmirəm. Mən şirini sevənəm, çox sevənəm. Ona görə Nicata necə təşəkkürümü bildirəcəyimi bilmirəm. Bu saat üzümdə təbəssüm yaranıb. Şirniyyatı gözləyirəm səbirsizliklə. Və çayımız da hazırlanıb. Nicatın bura gələnə qədər, ifa edənə qədər həyatı görərim. Həyat orada necə aləmi vurdu bir-birinə. Səs düşürdü. Tamaşaçılar yaxşı ki, onu görmədi. Əsas nəticədir. Çay gətirəcəm, gətirəcəm. Ümumiyyətlə, mən uşaqlıqdan musiqi ilə məşğul oluram. Çünki bizdə ailədə demək olar ki, hamısı musiqiçilərdir. Mənim anam Respublikan əməkdar artisti, piyanoçu Rəna xanım Talıbovadır. Rəhmətli xalam skripka ifaçısı idi, o da Respublikan əməkdar artisti idi. Yəni incəsənətimizə, mədəniyyətimizə daim xidmət eləyən şəxslərdir. Ümumiyyətlə, gözümüzü açandan biz evdə musiqi eşitmişik, yəni keyfiyyətli musiqi eşitmişik. Və uşaqlıqdan bəri mən əvvəl piyanola məşğul olurdum, sonra isə ifaçılıq sənətinə başladım. 2006-cı ildən, belə deyək, 2006-cı ildən mən professional səhnədəyəm. 2006-cı. Mən 2006-cı ildən televiziya radio sahəsində çalışıram. Eyni illərdən başlamışıq. Nə xoş təsadüf. Yəni, sırf professional səhnədə 2006-cı ildənəm. Azərslər müsabiqəsi var idi digər televiziya kanalında. Həmin o müsabiqənin finalçılarından biri oldum. Və bugünə qədər də çalışırıq. Nə gözəl. Allah işlərinizi avant eləsin. Əsas odur ki, doğru düzgün şəkildə musiqini təbliğ eləmək lazımdır. Yəni, eyşəni illərində ifa olunan mahnıların tamam başqa olmalıdır motivi, o cümlədən də səhnədə ifa olunan mahnıların motivi tamam başqa olmalıdır. Qısa şəkildə bir şey dediyim, bəzi sənəkçi dostlarımız deyir ki, axı necə olur ki, siz orada qonaqlarla, qonaq otağında söhbət edirsiniz, bizsə sadəcə səhnədə çıxış edirik bəzi ifaçılar. Ona görə ki, hörmətli izləyicilərimiz, hörmətli tamaşaçılarımız, mən nəyə görə hər zaman bir məsələni qısa şəkildə qeyd edirəm ki, müğənninin yeri səhnədir, səhnədə ifa eləmək idi. Təbii ki, müğənnin öz sözünü musiqi ilə deməkdir. Bəli, musiqi ilə deməkdir və bu şəkildə deməyi də başarmalıdır. Və hörmətli izləyicilərimiz artıq proqramımızı yekunlaşdırır və bizim proqram dərhal bitəndən sonra isə Kişilər Bişirir proqramını siz izləyəcəksiniz. Keçdələr hal-hazırda anonsumuza qayıtdıqdan sonra bərabərik. Ayana, dedim axı sənə aparıb atasını qapısına qoymuşam, narahat olma. Birincisi, birinin yanında birisini danlamaq olmaz. Rəngiz xanım, valla sizə demirdim. Gəlinə tərəfində olmaq lazımdır. Ay, ana, yox, hey dostum, mən dostumun anasıdır, mən deyiləm. Yox, kürəkəndirsə, kürəkənə tərəfində olmaq lazımdır. Niyə adamı bu vəziyyətə salırsınız, əsəbləşirəm axı. Qaynanamdan, anam, elə çaxnaşmalardılar da. Bunun üçün evlənmək lazımdır. Oh. Kişilər, kişilər, motor, tezən oyan. Azərbaycan doğma diyarı Mərd oğullar, qəhrəmanlar oylağı Sinəsi dağlanmış ana torpağım Bitti acıları, qalxdı bayrağım Sinəsi dağlanmış ana torpağım Bitti acıları, qalxdı bayrağım Canım Azərbaycan sevgili yarım Aldığım nəfəs sən, içdiyim sussan
məni duyursan, sən mənim canımsan. Ana torpağım, məni eşidirsən, məni duyursan, sən mənim canımsan. Ana torpağım. Biz hara getsək də, harda olsaq da, sənin üçün çırpınır, döyünür ürək. Başqa diyarlara aşık olsaq da, tək səni sevirik, söyləyir ürək. Başqa diyarlara aşık olsaq da, tək səni sevirik, söyləyir ürək. Gələcək elinə bəxtəbər günlər, talih güləcəkdir üzünə səni. İçindən qovrulub yanan düşmənlər, qarşında diş çökür, solacaq sənin. İçindən qovrulub yanan düşmənlər, qarşında diş çökür, solacaq sənin. O gün yaxındadır, izi görünür, İnamla, ilhamla birlikdə gəlir. İlham millət ilə hər an öyünür, İlham xalqım deyir, xalq ilham deyir, deyir. Yaşa Azərbaycan, yaşa millətim, sənin ilham kimi prezidentin var. Ucal məmləkətim, var ol dövlətim, çünki ilham kimi bir rəhbərin var. Ucal məmləkətim, var ol dövlətim, çünki ilham kimi bir rəhbərin var. Çünki ilham kimi bir rəhbərin var. Çünki ilham kimi bir rəhbərin var.